o da gəlir. Bu tərəfə gəlir. Salam, hörmətli səhvət iştirakçılara, hamınızı xoş gördük. Biz bu gün çox bir tarixi tədbirə toplaşmışıq. Bu gün bizim elə oğlumuz Azərbaycan xalqının dahi şairi, Böyük Nasir, Azərbaycan ədəbiyyatının ən görkəmli simalarından biri, Böyük Türk dünyasının dahi şairi İsa Muğamlanın, İsa Hüseynovun jubiley tədbirinə toplaşmışıq. Hamımız yaxşı bilirik ki, bütün ədəbiyyat sevərlərə İsa Muğamla adı çox əzizdir, çox doğmadır. Və mən bütün bu tədbirin ərəsəyə gəlməsində iştirakçı olan digər adamlara da Bayıncıra Hikməti adından çox sağ ol deyirəm. Hamımızın uğurlar arzuluyorum, Nizar Bey. Mənə icazə versin, mən okuyora bilirim və tədbir sizin. Buyurun. Salamlayıram hamınızı. Mənim doğma rəhəm, mənim qızım Sevinç, Şəms, Səma, mənim nəvələrim, hamınızı xoş gördük. Əziz doğmalarım, biləndə ki, mənim 90 illik yubileyimi qeyd edirlər. Cismani ruhumla da olsa, bu tədbirdə iştirak etməyi özümə borç bildirir. Əziz Ağustafarlar, siz bilirsiniz ki, mənim yarattığım əsərlər, ilahi qüvvələr, ruhlarla cismən münasibətdə olduğum zaman yaranmış. Və o əsərlər mənə uzun illər şan şöhrət gətirmişdir. Bugün bu gəlişimdə mən arasında bu dəyişikliklər, bu ruzuqları gördüm, gözəlliyi gördüm. Buna görə ölkə prezidentimizə, cənab prezidentimizə, rayon rəhbərliyinə və bütün bu işdə əmək olan hər bir kəsə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Sağlıqla qalın. Hərçənd ki, Nizam müəllim çox ətraflı, çox geniş danışdı. Məhərrəm müəllim də İsa Muğamlanın həyat və yaradıcılığı haqqında çox geniş danışdı. Sanki senaryədə olanlar, ruhumuzdan, könlümüzdən gələn sözlərin böyük bir ətraflı hissəsini Nizam müəllim də danışdı və qarşıda insanlar da çox hörmətli qonaqlarımız da danışacaqlar. Mən sadəcə tədbiri başlamaq üçün deyirəm ki, ey mənim dünyama gəlmək istəyən, dünyam bir şairin haq rüyasıdır. Vədə bir gənc haq ruh görüşünə, elə mənim dünyam ruh dünyasıdır. Elə mənim dünyam ruh dünyasıdır. Bugün biz İsa Hüseynovun ruh dünyasında, könül dünyasında görüşürük. Və hər birimizə uğurlar arzulayıram, Nizam bəy. Təqdimiz
Qulqudu qopub canıma. Bu kimin qanıdır çöküb qanıma. Hələ öz ömrümü yaşamamışam. İsa Muğan da saz ömrü yaşayırdı. Söz ömrü yaşayırdı. Ruh aləmində, eşq aləmində, könül aləmində və bir də ruhani eşqi yaşayırdı. Odur ki, sözü verən İlqar Qələmçəliyə ruhani Thank you.
Dədəsindən danışar. Nə dünəni, nə sabahı görməyən öz vaxtından dədəsindən danışar. Gədələr uçurar, dədələr qurar, gədələr itirər, dədələr tapar. Gədələr yandırar, dədələr keçirər, dədələr, gədələr itirər, gədələr küstürər, dədələr barışdırar, bəli. Belə bir dədələşmiş kişinin bugünkü günü daha hamımız xoş gördük. Şairlik insanlıq mində birdədir. Yüz mənəmdə bir zərrəsi görünür. İnsan şair olmaq böyük zirvədir. O zirvədən yer kürrəsi görünür. Çaşqınları yerində də əyləyən, yüzlərlə alimi alim eyləyən, hər fikirdə yeni hikmət söyləyən, yeni dövrün fəlsəfəsi görünür. İncədən incədir, zərifdən zərif. Mərifət bağından min cür gül dərif, nadir istedaddir təbiyyət verib, ilhamında nər qüvvəsi görünür. Mürəkkəb ilminin nadir əsəri. Dədə Ələsgərin cinas qatəli, Nizami babanın şah xəzinədarı, bəbəyində məqbərəsi görünür. Məclisən olur səfən gözə fikir verir. Məntiqə fikir verir, sözə fikir verir.
Ay kamanlar, gülər üzə fikir ver, gənc nəsilin tərbiyəsi görünür. Thank you.
Yeah.
İblər var, xana xana. Buyursun. Oh,
elimizi, obamızı və sizləri salamlayan isə əminin Səm Uğanlanın ruhu şad olsun. Ermayan sahalar yarın almayı bana cahdı dünyalar.
Ya qoşqar olasan, ya da şah dağı. İlə ucalasan ucalanda da, orandan şahdadan, ayazdan, qardan bilə qaz alasan qaz alanda. Quşlar deyib gələ səni yuvadan, adın misal qala dədə babadan, vətəndən, torpaqdan, ildən, obadan bilə güc alasan güc alanda. Hələ sən küləklə yarışmayasan, kül olub torpağa qarışmayasan, pis əməllərlə barışmayasan, belə öz olasan öz olandadır. Zərmıxan dağlara təpə gülməyər, qaya parçalanıb daş tökülməyər, başa qar yaxsa da el bükülməyər. Belə qocalasan qocalanda da, belə ucalasan ucalanda da. Üstadımıza ümid edin. Yaşa, yaşa da.
özgənə gör qaldır dubara.
sevmesen öz yurdunu bu dünyadan nasıl gider? Kim sevmesen öz yurdunu bu dünyadan nasıl gider? Oh,
Cıratev heyif ki qayıtmır ömrümüzün yazı Baharda yayıda durmalar Su gələr axar gedər Hər gələn baxar gedər Bu dünya bir pəncərə Hər gələn baxar gedər Bizim yerdə bu adətdir əzər Məni kimi tapacaqım? Bütün ömrünü ədəbiyyatla yaşayan bir kişi idi. Bütün həyatını, varlığını həsr eləmişdi yalnız ədəbiyyatla. Mənə də gəlir onun ədəbiyyatdan başqa, ədəbiyyat da onun üçün artıq ədəbiyyat idi. Baraq burada izah elədi. Ondan başqa o hər şey ədəbiyyatın daxilində görünürdü. Onun o məntiqindən görünürdü. Başqa bir şey... Ömrü boyu bu kişinin heç nədə göz olmadı. Baxam üçün də maraqlı idi ki, belə, odur ki, bu milli liderimiz ona xüsusi diqqət verirdi. İndi bundan da qarırıq bizim söhbətimizi, görüşümüzü. Cəhatil xanım da bir-iki kəlmə desin, sonra hamının üçün doğumlu olan o kadrlara baxacaq. Çox sağ olun, İzzəm müəllim. Bütün deyirlər, müəllim çox sağ olun. Ən gözəlini, ən gözəlini nə qədər desək, nə qədər yaxşı desək, biz sizdən yaxşı deyə bilmərik. Mən, Məhərəm əlim, bizim hörmətli alimimiz üzrlü səbəbdən gələ bilmədi, amma çox təəssüflərini bildirdi və sizə çoxlu salamlarını, sevgilərini və ustada rəhmətlərini yolladı İlham Pirməlmədov. Onun, dedim ki, baxıb rəyində keçən arzuları sizə çatdırın. Mən sonsuz təşəkkür edirəm. Bayaqları, Məhərəm əlim, o qədər
gözəl danışdı, danışdı və mən də biraz ruhlandım. Dedi ki, sənin də 90 illiyini belə keçirəcəyik. Allah sizi var eləsin, ustada rəhmət, gözəl günlərdə görüşək. Var olsun dəyərlilərə, dəyər verən dəyərli xalqın dəyərlilərin əzizlərim.